Sərdar Prokurorluğun keçmiş müstəntiqi Rüfət Səfərov həbs olunmasından bir il keçdi. Nələr dəyişdi bu müddət ərzində, nələr keçdi? Bugün oğlum Rüfətin bir ili tamam olur ki, məhkum həyatı keçirir. Bu bir il ərzində nələr dəyişdi? Dəyişməyən heç nə yoxdur. Zaman dəyişib, vaxt dəyişib, günlər keçib. Dəyişən belə budur ki, mənim oğlum həddindən artıq mübariz oğlandı. İradəsi həddindən artıq yüksəlib. Sözün üstündə durandı. Başqa söz deməyib, bizə bəllidir. Azad söz fikir söyləyib, azad söz deyib fikir söyləyibdir. Cəmiyyətimizdə baş verən ədalətsizlik, hüquqsuzluq baş alıb gedir, özbəşnalıq baş alıb gedir. Buna qarşı çıxıb söz deyibdir. Mənim aləmdə heç nə dəyişməyibdir. Dəyişsəydi, oğlum azadlıqda olardı. Məhkum həyatında məcbur sürdürürlər. Amma həddindən artıq səmimi deyirəm, ruh yüksəkliyi daha da artıb. Mənə deyir, ana, səbirli ol. Mən bilirəm, sən həddindən artıq iradəli, səbirli qadınsan. Bundan sonra da səbirli ol, bərabər mübarizəmizi davam etdirək. Və mən onun arxasındayım. Nə qədər canımda can var, təbii ki, atası da. Nə qədər canımda can var mən onun. Çünki haqq ədalət uğrunda mübarizə aparır. Siz özünüz də yaxşı bilirsiniz, cəmiyyətimiz də bilir. Əgər o başqa yol tutmuş olsaydı, səmiyyətimə inanın ki, mən heç vaxt onun arxasıca getməzdim. Görüşə, danışa bilirsiniz. Bəli, həftədə 2 dəfə zəng edir. Həmin anı biz səbirsizlə gözləyirik. Telefon trubka əlimizdə olur. Zəng çalınan kimi tez götürürəm. Ana, gözləyirdin zəngimi? Bəli. Əgər 5-10 dəqiqə, 20 dəqiqə yubananda artıq atası da, mən də narahatçılıq keçiririk. Çünki o sözə görə, siz bilirsiniz, mətbuat işçiləri, jurnalistlər, hüquq müdafiəçiləri bilir, cəmiyyətimiz bilir. 2 dəfə onu haqsız yerə yenə orada incidiblər, karsa salıblar. Ona görə ondan mən narahatçılıq keçirirəm atası ilə bərabər. Deyirəm, yəqin haradasa yenə mənim oğlumu. Yəni, bu artıq millətimin oğludur. Millətimin oğludur. Onu haradasa orada incidirlər. Ona görə narahatçılıq keçirirəm. 15 gündən bir görüşümüz olur. O görüşə də biz çox həsrətlə gözləyirik ki, oğlumuzun görüşünə gedək. 15 gündən bir görüşümüz olur. Saat 4-5 saat. Ancaq hamımız bilirik, siz də hər bir ananın övladlarısınız. Ana üçün övladın məhkum həyatı keçirməyi, Allah heç kimə göstərməsin, özə yersiz yerə, günahsız yerə daha doğrusu, məhkum həyatı keçirməsi ana üçün həddindən artıq ağırdır. Həddindən artıq ağırdır. Neçə universitet qutarıb, fərqlənməklə, qırmızı diplomla, gözəl işçi olubdur, Zərdabda müstəntiq işləyibdir. Bütün orada deməli, mən çox insanlarla görüşürəm, təsadüfən görüşürəm. Ondan yer göy qədər razıdırlar Zərdəb əhalisi. Və onlar çox təəssüf edirlər ki, o cür işçini məhkum həyatı keçirməyə məcbur ediblər. Və mən çox təəssüflənirəm ki, orada işləyən rəhbər işçiləri ələ alaraq o uşağımın, oğlumun üzünə durdular. Şahidlik etdilər. Bəziləri vicdan əzabı çəkdi, heç məhkəməyə gəlmədi. Məktub vasitəsi ilə bildirdi. Xəcalət çəkirdilər. Amma bütüncə, onlar 1% təşkil edir, mən belə düşünürəm. Hamı mənim oğlumu dəstəkləyir, onun arxasındadır. Bizə mənəvi dayaqdırlar. Bizim qapımız heç vaxt bağlı qalmır. Çox minnətdaram millətimə, xalqıma, yəni doğru dürüstə qiymət verən xalqıma. 1% mənə biləcər ki, onlar da bilir haqq ədalət nədir, sadəcə danışmırlar, demirlər. Hamısı gözəl bilir, hamısı gözəl bilir. Təkrar olmasın demişəm, hamı pıçıltı ilə danışır. Hamı giləylidir. Amma Rüfət balamız bunu hayqıraraq uca səslə deyib və ona görə də ona məhkum həyatı sürdürməyə məcbur ediblər. Deyir, ana, narahat olma, sadəcə siz öz yüzünün sağlamlığınıza baxın, fikir verin. Ölüm də olsa, hürriyyət uğrunda mən axıra qədər gedəcəm. Bunun sözü, həmişə bu sözü deyir. Onun səhət gecədir.
Səhhəti şükürlər olsun, yaxşıdır. Orada idman da məşğul olur. Mütaliə edir, çox güclü oxumağa həvəsi var. Həmişə getməmişdən öncə kitabları siyasını verir mənə, ana bu kitabları gətirərsiniz. Orada kitabxana var. Ancaq bu sualı mənə verəndə mən cavab verirəm ki, Rüfət sanatoriyada, kurortda deyil. Və mən onunla görüşdü olanda heç vaxt soruşmuram, sən necəsən? O elə yerdə bu dəqiqə yaşamır ki, mən o sualı verəm. Özüm bilirəm, oxuduğum kitablarda məlumatım var, baxdığımız seriallardan, bədii filmlərdən, lap sovet dövrünə bu tərəf bilirik ki, məhkum həyatı keçirmək nə deməkdir? O da söz deyib tutulasan və əlinə qandal vurasan, caninin əlinə qandal vurarlar. Cinayətkarın, mənim oğlum cinayətkar deyildi. Təbii ki, ağırdır. Mənim Rüfət üçün nə demir, dilinə gətirmir. Amma mənim üçün çox ağırdır. Çünki günahsızdır. Bilsəydim, Allah göstərməsin, başqa əyri yolla o yola gedibdir. Deyərdim, bir qandal yox, iki qandal vurmuşam. Amma və o adda mənim oğlum yoxdur. Hansı kitabları oxuyur, mütahil edir? Deməli, əvvəllər də oxuyub da, həddindən artıq uşaqlıqdan mən elə tərbiyyələmişəm, siyasətlə çox, uşaq vaxtından məşğul olubdur siyasətlə, maraqlı olub daha doğrusu. Bədii əsərlər, Avropa ədəbiyyatı, xarici ədəbiyyat, özümüzün klassikamızı oxuyur, mütahil edir. Oxumaq həvəsi həddindən artıq çox yüksəkdir. Mütahil edir, oxuyur və gündəlik yazırdı. Gündəlik hələ yarımçıq qalıbdı. Əlindən aldılar gündəliyini. Ərəb dilini öyrənir. Elmə həddindən artıq həvəsi var. Çox həvəsi var. Çox əfsuslar olsun. Fəlsəfədə bilərsiniz, mənə bilə gəlir ki, kateqoriyalar var. Məzmun, forma, təsadüf, zərurət. Mənə belə gəlir ki, düzdür, hamımız görürük, xaricdən gələn turistlər də görür, qonaqlar da görür, şəhərimiz günü-gündən gözəlləşir. Amma forma var, məzmun yoxdur. O gözəl binaların içində yaşayan insanlar söz deyə bilmir, fikrini ifadə edə bilmir, qorxur. Nədən qorxur? Mən də o məhkum həyatı keçirməyə məcbur eləyəcəklər. Çox təəssüf. Mən istərdim ki, forma olduqca necə gözəldir, məzmun da bir o qədər gözəl olardı. Orada yaşayan xalqımız, millətimiz azad olardı. Azad söz üstündə kimisə məhkum həyatı keçirdirlərsə, artıq o ətrafında baş verən gözəlliklərin heç birindən nə zövq alar, nə də onu görər. Əgər mən azad deyiləmsə, fikrimi söyləyə bilmirəmsə, o parlayan evlərdən mən yaşaya bilmərəm, sözümü deyə bilmirəmsə. Rüfət deyirəm, amma mən burada azadam. Niyə? Fikirlərimi deyirəm, fikirlərimi söylürəm. Ən xoşbəxt insan mənəm. Ki, mən söz deyə bilirəm, danışa bilirəm, tənqidi fikirlərimi söyləyə bilirəm. Həmişə bu sözü deyir və mənə deyir ki, ana, heç vaxt fikir eləmə, mən azadam. Ona demirəm, deyirəm, düz deyirsən. Təbii ki, düz deyil, amma mən anayam, bilirəm ki, o qəfəsdəki quşdur. Qəfəsdə də quş cəh-cəh vurur, oxuyur, ancaq çox kədərli, qəmli, küsəli oxuyur. Amma onu qəfəsi açıb buraxanda, təbiət qoyuna gedəndə təbii ki, onu cəh-cəhi meşənlər deyə gətirir sözün yaxşı mənasında. Elə qoy, məhkum həyatını keçirtməyərdi, yəni keçirtməyərdilər daha doğrusu. Elə cəmiyyətdə gördüyü eybləri, eybəcərlikləri, haqsızlığı, ədalətsizliyi söyləyərdi. Başqa söz demirdi ki, bundan istifadə eləyərdik. Biz cəmiyyət üçün xeyir verərdi yoldaşımız, dostumuz. Və mən çox təəssüf edirəm. Sizin kimin gənclik çoxdur. Rüfətin timsalında görürəm, şahid olurum, təhsildə işləyirəm mən. Azad fikirli, müstəqil fikirli yoldaşlarımız, dostlarımız, tələbələrimiz, şagirdlərimiz var. Niyə o gənclikdən biz istifadə etmirik? Niyə qorxu içərisində yaşasınlar? Nədən? Təhqir eləmir, tənqid fikirlərini deyir gəncliyimiz.
onun kimi bu yaxınlarda mütaliə edirəm, oxuyuram. Nə qədər adlı sanlı jurnalistlərimizi məhkumi həyatı keçirməyə məcbur edirlər. Lazımdır mı bu? Başqa söz demir bu. Baş, cəmiyyətimizdə baş verən hadisələri işıqlandırır, başqa söz demir. Biz də qulaq asaq, eşidək, bəlkə layiqli sözlərdir təbii ki, onlardan biz faydalanaq. Cəmiyyətimiz fayda götürsün. Çox heyfsilənirəm, çox heyfsilənirəm savadlı gənclərimizi, düşünən beyinlərimizi məhkum həyatı keçirməyə məcbur edirlər. Onların da bir ana dünyaya gətirib, onun da bacısı, həyat yoldaşı var. Nədən onun gənc həyat yoldaşı əziyyət içərisində gününü yola verməlidir və yaxud anası? Mən əziyyətlə onu boya başa gətirmişəm. Düzdür, mən müsahibələrimdə də demişəm, təkrar olmasın. Çünki bu bir ildir, bu bir il gözəl balalar mənim üçün həddindən artıq əzablı, əziyyətli olub, həddindən artıq. Yəni, elə söz var, elə, daha doğrusu elə fikirlər var, söz acizdir, çox acizdir. O yaşadığın anı, dəqiqəni ifadə etməyə. Onu bir Allah bilir, bir də yaşayan bilir. Və heç kimə istəməzdi mən yaşadıqlarımı, başqa bir analar yaşasın. Ancaq məncə milyonlardır, minlərdir mən yaşadığım anı, əzab, əziyyəti, istirafı çəkənlər. Əzab, əziyyətlə mən böyütmüşəm Rüfəti. Təhsilə önəm vermişəm həmişə, tərbiyə önəm vermişəm. Çox əfslər olsun ki, bəhrəsini görürdüm. Və görəcə inamım var. Həddindən özə Rüfət deyir ki, ana, sən nə deyirsə, deyirsənsə olur. Bəli, həddindən artıq inamım var, ümidim var. Çıxacaq da oradan, gözəl yerdə işləyəcək də. Cəmiyyətimiz üçün fayda verəcək. Təmənnasız fayda verəcək. Onu tanıyanlar hamısı bilir bu sözü deyər. Yox ki, anasıyam, mən onu tərif edirəm. Onun üçün maddiyyat önəmli deyildi. Maddiyyat önəmli olsaydı, elə işləyərdi. Zərdab rayonunun müstəntiqi idi. İşləyərdi, rüşvətində alardı. Həyat, firavan həyat tərzi keçirərdi. Şükürlər olsun, həyat tərzi pis deyildi. Elə önəmli budur, qabaran budur ki, bunun hər şeyi var idi. Niyə itiraz elədi? Demək, bu bir görüntü ondan ibarətdir ki, bu öz üçün yaşamayıbdı. Öz üçün yaşasaydı, evi də var idi, maşını da var idi, hər şey var idi. Amma onu da yenə Allahın köməkliyinlə, Eldar müəllimi, müəllim sayəmdə işləmişik biz. Təhsilimizi bitirəndən daha bugünə qədər işləmişik, halal zəhmətlə, halal əmək haqqı ilə hamısını eləmişik, uşaqlarımızı yetirmişik. Əgər rüşvət amal olsaydı Rüfətin, elə orada alıb, qalıb rüşvətini də alardı. Tutulandan, deməli, əgər o istifa verməsəydi, 10 gündən sonra 5000 manat maaş pul alacaqdı. Belə o aldığı rüşvət deyirlər ki, 3000-dir, 2000-dir, biri deyir 100 manat gətirib qoymuşam, biri deyir 200 manat nəyim qoydum, kimə verdim. Bəli, elə uydurma uydurardılar, elə yalan deyərdilər ki, heç olmasa 1% inandırıcı olardı. 1% inandırıcı olardı. Mənim üçün çox ağırdı. Çox ağırdı. Qurban bayramı ərəfəsində bir çox siyasi məhbus ailələri əfsərəncamı gözləyirdi. Sizin də belə bir gözləmləriniz var idi? Yox, gözləmirdim. Gözləmirdim. Çünki mənim oğlum elə quyu qazmayıblar ki, o quyudan əfnən çıxsın. Zakir Qaralovun ətrafında baş verən hadisələri özü çox gözəl bilir. Özü də gözəl bilir ki, kim rüşvət alır, kim rüşvət verir. Mənim oğluma belə etməli deyildi. Etməli deyildi. Onun haqqı deyildi bunu elə eləsin. Çünki Rüfət nümunəvi prokuror işçisi olubdur. Tutulmamışdan neçə ay öncə fəxri fərmanla təltif etmişdi onu. Dekabrın 31-də Zərdab rayonunda, yəni Respublikada ən ağır cinayət baş vermişdi Zərdab rayonunda. Rüfət 12 saatı o cinayəti açmışdı və prokuror ona fəxri fərman vermişdi. Duydum onun təltifi sonra. Təltifi oydum o. Deməli, bunlar hamısı görüntüymüş, nəyə görə, anlamıram. Heç olmasa tutursa deyir, bəs söz üstə, niyə şər eləyirsiniz? Deyən, söz deyib, sözə görə tuturam. Amma biz deyirik ki, söz azadlığı var bizim dövlətimizdə. Budur söz azadlığı. Günü-günlən söz deyən, yazı yazan, doğru dürüst danışan məhkumiyyət keçirir. Ona görə də bəziləri qorxur,
deyir, yaxşısı bu deyil, düşündüyüm qoy qalsın mənim beynimdə. Rahat da olsa, narahat da olsa bu həyatı yaşayayım. Ülfət sizinlə görüşündə azadlığa çıxandan sonraki fəaliyyətində plandan danışır mı? Plan danışır, əlbəttə danışır. Gözəl planları var. Mənim amalım budur, xalqıma bu da xidmət edeyim. Hüquqi cəhətdən xidmət edeyim. Təmənnasız xidmət edeyim. Ev dustaqlığı olanda, dustağı həyatı keçirəndə hörmətli vəkili Bəhruz müəllimin yanına gedərdi, gələrdi. Orada nə qədər insanlar müraciət edirdisə təmənnasız onu həyata keçirirdi. Heç vaxt maddiyyətə üstünlük verməyibdi, heç. İnsanların azadlığı, insanların xoş yaşayışı onun üçün maddiyyatdır. Önəmlidir onun üçün. Keçmiş olsun, Allah qapısını açsın. Allah sonunuza dəyməsin sizlərin. Çox təşəkkür edirəm bütün millətimin nümayəndələrinə, hüquq müdafiəçilərinə minnətdarlıq edirəm. Yəni, elə bir insan yoxdur ki, Rüfət haqqında pis danışsın. Alimlər, pedaqoqlar, adi fəhlə, xadimə işləyən qadınlar da Rüfət haqqında söhbət düşəndə gözləri yaşarır. Çox heyfsənirlər. Bunu mən görürəm, yaşayıram. Çox heyfsənirlər. Amma hər bir qaranlıq gecənin günəşli ışığı var, səhəri var. Çox müşahidə eləmişəm, yəqin siz də müşahidə edirsiniz. Səhər açılır, günəş öz uşaqlarının ətrafına yayılır. Rüfət balam da oradan çıxacaqdır. Gözəl günlər onu gözləyir. Allahın köməkliyi ilə sizin kimin gözəl gəncliyin, onu müdafiə edən hüquq müdafiəçilərinin, bütün millətimin, həqiqi sözümü müdafiə edən, onun haqqında xoş söz danışanların hamısının önündə baş əyirəm. Mən çox heyfsənirəm ki, mən istəməzdim kimsə mənə görə, mənim ailəmə, bizim ailəmizə görə göz yaşı axıtsın. Heç istəməzdim. Amma bu göz yaşlarının axıtmasını mən şahid oluram. Çəkilər misiniz, Dayı xanım, çox sağ olun.